Bugün rəy monitorinq mərkəzi Milli Məclisə noyabrın 1-nə təyin edilən seçkilərdə eksepol keçirməsi ilə bağlı mətbuat konfransı keçirib. Mərkəzin direktoru Rizvan Abbasov bildirib ki, rəy monitorinq mərkəzinin eksepol keçirilməsi sayəsində geniş təcrübəsi var. Onun sözlərinə görə, eksepolun əsas funksiyası məntəqələrdə seçicilərin rəyini öyrənməkdir. Diqqətə çatdırılıb ki, təbliğatın məqsəd və vəzifəsindən asılı olaraq eksepol özü ikinə ayrılır. Bunlardan biri proqnoz xarakterlidir, digəri isə analitik xarakterli eksepoldur. Proqnoz xarakterli eksepolda əsasən seçicilərin kimə səs verdiyi və seçici fəallığı öyrənilir. Analitik xarakterli tədqiqatlarda isə daha dərin tədqiqat metodundan istifadə olunur. Burada əsasən seçicinin davranışı öyrənilir. Dövlətlər var ki, bunlara Rusiyanı, Azərbaycanı həmçinin daxil etmək olar. Fransanı, Çexiyanı da aid eləmək olar. Vurğulayaq ki, həmin ölkələrdə seçkiyə müəyyən vaxt qaldıqda həmin təbliğat, sosioloji sorğunun nəticələri və exit poll-un nəticələri seçki bitdikdən sonra elan olunması icazə verilir. Amerika kimi, Avstraliya kimi dövlətlərdə isə bunların qanunvericiliyində heç bir qadağa qoyulmadığına görə seçki prosesində belə sorğuların keçirilməsi və nəticələrin elan edilməsi icazə veriləndi. Vurğulanıb ki, mərkəz bundan əvvəl prezident və parlament seçkilərində eksepol keçirib. Bu dəfəki seçkilərdə mərkəz 10 seçki dairəsi üzrə 60 seçki məntəqəsində eksepol keçirəcək. Eksepolun keçirilməsinə 100-dən artıq kadr cəlb ediləcək. Kadrlar könüllülük prinsipləri əsasında fəaliyyət göstərir. Həmçinin onu da qeyd edim ki, rəy monitorinq mərkəzi bundan əvvəlki prezident seçkilərində 2008-2013-cü İl seçkilərində 500 məntəqədə exit poll həyata keçirilmişdir. Yəni, exit poll keçirilməkdə kifayət qədər təcrübəmiz var. Bu ilki parlament, Milli Məclis seçkilərində rəy monitorinq mərkəzi 10 dairədə və 60 məntəqədə qeyd edək ki, Mərkəz Seçki Komissiyasının oktyabrın 22-sində keçirilən iclasında Rəy Monitorinq Mərkəzinin Milli Məclisə seçkilərdə exit poll keçirilməsi ilə bağlı müraciətinə baxılıb və müsbət qərar verilib. Ceyhun Rasimoğlu, Samir Paşayev, Səs TV.